بسم الله الرحمن الرحيم. Salam olsun Peyğəmbər və onun paç əhl-i beytinə. Bugünkü dini videomuz qısqanclıq və imansızlığın dərmanı haqqında olacaq. Sui-zən, şübhə, pis fikir, bədgümanlıq və qısqanclıq nədir? Sui-zən və qısqanclıq başqalarına qarşı həddən artıq inamsız və haqqdan pis fikir olmaq rəftarını, sözünü və həmçinin hadisələri onlar haqqında dəqiq məlumat əldə etmədən bədgüman pis düşüncə və düz olmayan xəyallarla izah edib bu şübhə və gümanı həqiqət kimi qələmə verməkdir. Bədgümanlıq o vaxt günahdır ki, insan öz zehnində olan pis fikri, şübhələri dilə gətirə və bununla da qarşı tərəfə narahat edə. Başqalarına qarşı bədgüman olmaq və onlar haqqında pis fikirə düşmək Allah Təala tərəfindən qadağan olunmuşdur. Allah Təala Quranda buyurur: Ey iman gətirənlər, çox zənnə gümana qapılmaqdan çəkinin. Şübhəsiz ki, zənnin bəzisi günahdır. Arayıb axtarmayın bir-birinizin qeybətini qırmayın. Sizdən biriniz ölmüş qardaşınızın ətini yeməyə razı olarmı? Bu sizdə ikrah hissi oyadar. Allahdan qorxun, həqiqətən Allah tövbələri qəbul edəndir, rəhimlidir. Hücurət surəsi, ayə 12. Əgər bədgümanlıq, sui-zən və qısqanclıq bir ailə arasında olarsa, bu daha da pistir. Məsələn, qaynana oğlunun evinə qonaq gəlir və təsadüfən gəlinin bişirdiyi yemək duzlu düşür. Qaynana bu işdə gəlini günahlandırır və deyir ki, gəlin qəsdən yeməyi duzlu bişirmişdir. Yaxud da bu sözləri ər arvadına belə deyir: Sənin mənim anamı narahat etmək üçün yeməyi duzlu etmişsən. Əgər sizdən də bu əxlaq varsa, çalışın ki, başqalarına sevgi, sayğı və hörmət göstərməklə bu əxlaqı özünüzdən uzaqlaşdırasınız. Çünki Əli əleyhissalam buyurub: Pis adam hamıya bədgümandır, çünki o hamını öz sifətində görür. Təsnifi Vurəril Hikəm, Əbdülvahid Təmimi, Amidi, səhifə 263, hədis 5667. Çalışın istimaiyyətdə, ailədə, xüsusilə də ər arvadla hüsnüzəninizin xoşbəhliyiniz olsun. Yəni, hamıya bütün işlərə xoş gözlə baxın və pis fikirlərə düşməyin. Bir şey barədə dəqiq məlumat əldə etmədən fikir yürütməyin. Xüsusilə də fikrinizi dilinizə gətirib danışmayın. Əlbəttə, öz şübhə və qısqanclıqlarını kontrol etmək qadınlar üçün bir az çətin məsələdir. Buna görə də gərək kişilər öz işləri, gedib gəldikləri yerlər haqqında mümkün qədər xanımlarına məlumat verməklə şübhələrini azaltmaqda onlara köməkçi olsunlar. Qadınlar da gərək qısqanc və şər qadınlarla oturub durmasınlar ki, ailə həyatlarına onlardan zərbə dəyməsin. Çünki belə qadınlar kişilərin vəfasızlığı haqqında müxtəlif yalanlar uyduraraq tez və cavan gəlinin ürəyini yerindən oyadır. O, əri barəsində şübhəyə salırlar. Buna görə də kişi diqqətli olmalı, arvadını belə qadınlarla əlaqəsini kəsməlidir. Əleyhissalam buyurub: Pis və şər adamlarla həmsöhbət olmaq, oturub durmaq insanın yaxşıları qarşı bədbinlik və bədgümanlığına səbəb olacaqdır. Statü Şiyə, Şeyx Səduq, səhifə 6, hədis 9. İyunnu Əxbərur Rıza əleyhissalam, Şeyx Səduq 53, səhifə, hədis 204. Ruhumuzu Allah Təalanın zikri, iman və təqva ilə gücləndirilməli, ağıl və fikrinizi hikmət, ilahi mərifət ilə doldurmalıyıq ki, pislər, pis fikirlər bizim ağıl və ruhumuza sahib olmasınlar. Və səlamu aleykum və rəhmətullahi və bərəkətuhu.